Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 2261 yeni yoluxma faktı qeydə alınıb. 1805 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan lint aza verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 25 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 531370 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 494179 nəfər müalicə olunaraq sağalıb, 7074 nəfər vəfat edib. Aktiv xəstə sayı 30017 nəfərdir. Ölkədə son sutka ərzində 11697, hazırki dövrədək isə 5195536 test aparılıb.